Qardaşımız İbad, səni bizdən yaxşı tanıyan insan yoxdur. Hər dəfə təkrar-təkrar sənin haqqında danışanda, səninlə söhbət edəndə özümüzdən asılı olmayaraq möcüzə sözünü işlədirik. Hər dəfə həmin günlərə qayıdanda, o anları xatırlayanda, böyük arzularla bu həyata qədəm qoyan gənc, 21 yaşlı qardaşımızın hər bir hərəkətini yenidən təhlil edəndə anlayırıq ki, sənin bu dünyaya gəlişində məqsəd var imiş. Sən sadə ömür yaşamamalıymışsan, sən seyirci yox, iştirakçı yox, öndə gedən qəhrəman olmalıymışsan. Həyatın vurduğu bütün zərbələrə, onun gətirdiyi bütün çətinliklərə ilk növbədə sənsinə gərməliymişsən. Sənin öz missiyan var imiş. 40 il əvvəl ilk dəfə evimizə gələndə atamız, anamız və biz sənin ətrafına toplaşıb qığıltılarına qulaq asıb gülərdik. Ağlamazdın, amma bələkdə də dayanmazdın. Balaca əllərini və ayaqlarını bələkdən çıxarmağa çalışardın və hər dəfə bələyin sarıqlarından azad olduqda gülürdün. Bu gülüş sənin qanından gəlirdi. Ona görə də təəccüblənmirdik. Atamız sənə baxıb deyərdi ki, bu uşağın baxışlarında igidlik var. Nəfəsindən azadlıq ətri gəlir. Bu sadə uşaq olmayacaq. Bu uşaq sadə ömür yaşamayacaq. Məktəb illəri tez keçdi. Sən bir göz qırpımında böyüdün. Orta məktəbdə oxuyanda sənə dedik ki, instituta hazırlaşmalısan, Bakıda işləməlisən. Cavab verdin ki, mən kəndimi, torpağımı tərk edə bilmərəm. Əskərliyə getmək vaxtı çatdı. Hamımız bilirdik ki, buna hazırlaşırdın. Ona görə biz də rahat idik. Əmin idik ki, uzaq Amurdan səndən və səninlə bağlı yalnız gözəl xəbərlər alacağıq. Elə də oldu. 18-19 yaşım var idi, amma xidmət etdiyin hərbi hissədən gələn əsker yoldaşların deyirdilər ki, İbad bizim axsaqqalımızdır. Bu sözlərdən sonra qürur hissi bizim sinəmizi doldururdu. Səni vətən sözü ilə böyütmüşdük. Bu səbəbdən 90-cı il yanvarın 20-sində Sovetlər Bakını qanına qəltən edən zaman sənin xidmət etdiyin hərbi hissədə bir orduya qarşı etiraz qaldırmağın, Sovet ordusunun generalları ilə kəllə-kəlləyə gəlməyin, vətəninin dar günündə vətəninə dəstək olmağın təbii idi. Lakin gözləmədiyimiz, ağlımıza gətirmədiyimiz o idi ki, sən, 20 yaşlı İbad vətənindən uzaqda olduğun bir məqamda Sovet ordusunun generalı ilə onunla bərabər səviyyədə danışacaqsan, onu özünlə razılaşmağa məcbur edəcəksən, onu məğlub edəcəksən. Sən, 20 yaşlı İbad, vətənindən müvəqqəti ayrılmış Azərbaycan gənclərini ətrafına toplayıb, onlarla birlikdə baltasının dalı da qabağı da kəsən bir rejimə qarşı ayağa qalxdın. Bəlkə də özün bunu dərk etmirsən, amma biz sənə deyirik ki, sən artıq o zaman əsker oldun. Vətənində müharibə gedirdi. Sən isə millətini qana bulamış bir orduda özünü dəmir barmaqlılar arasında hiss edirdin. Səni insan ayağının dəymədiyi yerlərə atdılar. Amma yenə də saxlaya, ruhunu sındıra bilmədilər. Vaxtından əvvəl ordudan tərxis etməyə məcbur oldular. Və sən doğma kəndinə qayıtdın. Kəndimiz yanırdı. Necə ki, Qarabağ yanırdı. Sənə nəsə deməyə ehtiyac yox idi. Sən nə etməli olduğunu özün çox yaxşı bilirdin. Buna hazır idin. Biz səndə qorxu hissi görmədik. Bu hiss sənə yad idi. Çılğınlığın, içində vətən eşqi ilə yanan ürəyin, gördüyün dəhşətlərə biganə qala bilməməyin sənə hara istəsən apara bilərdi. Lakin sən özünə müəllimlər seçdin ki, gedəcəyin yolda səhvlərə yol verməyəsən. Sənin müəllimlərin biz, sənin qardaşların olduq. Sən bizdən öyrənirdin, soruşurdun, bilmədiklərini, başa düşmədiklərini izah etməyi xahiş edirdin. Bir addımını belə bizimlə məsləhətləşmədən atmadın və biz bunu görürdük. Səni kəşfiyyat dəstəsinin komandiri təyin edəndə heç birimizdə bu qərarın düzgünlüyünə cüzi də olsun şübhə yox idi. Amma sən bizim qardaşımız idin. Etiraf edirik ki, narahat olurduq. Yox, qorxmurduq. Çünki sənin və özünlə apardığın o igidlərin sağ, tapşırığı yerinə yetirib növbəti qələbə ilə gələcəyinə əmin idik. Bu əminliyi bizdə sən yaratmışdın. Kimsə düşünməsin ki, sən müharibəni sevirdin. Elə insan deyildin və indi də elə deyilsən. Gülərüz, zarafatı sevən, zəifə kömək əlini uzadan, haqq ədalətin keşiyində dayanan olmusan. Sadəcə, müharibə səni dəyişdi. Sən bu ağır reallığı tez dərk etdin. Dəstənə yığdığın əskərlərə özün deyirdin ki, sizinlə üz-üzə dayanan düşmən vətənimizin düşmənidir. Vətənimiz isə atamız, anamızdır. Biz anamızı düşmənə güzəşdə gedə bilmərik. Nəyin bahasına olursa olsun. Sənin 21 yaşın var idi, amma özün də bilmədən sən bu uşaqları tərbiyə edirdin. Doğrusu, hərdən sərt, bəlkə də həqiqətən artıq sərt olurdun. Lakin belə olmağı səndən reallıq tələb edirdi. Sən bilirdin ki, düşmənin səngərində, onunla rastlaşanda hər bir döyüşçünün erməni dığasına məğlub olması
sənin bir komandir kimi məğlubiyyətin demək idi. Sən isə məğlub olmaq fikrini yaxın buraxmırdın. Getdiyin əməliyyatlar 100% ölümlə nəticələnə bilərdi, amma sən öndə gedəndə bir nəfər də olsun geri çəkilmirdi. İnsanlar sənə inanırdı. Bilirdilər, buna əmin idilər ki, öndə ibad gedirsə deməli hər şey yaxşı olacaq. Adın dillər əzbər oldu. Sənin haqqında əfsanələr qoşmağa, şeirlər yazmağa başladılar. Sən millətinin qəhrəmanına çevrildin. Sənin arxanda ibad çıxır. O həmən o adı dillərdən əzbər olub, bizim görmədiyiz ki, ibad həmən olan. Sən isə vətənini düşünürdün. Şəklini şəhidlər lövhəsinə asıb, hər gün səhər təzə paltar geyinirdin ki, şəhid olanda əynində çirkli geyim olmasın. Ölümün üzünə dik baxırdın, amma ölməyə də tələsmirdin. Deyirdin ki, hələ vaxtı deyil. Erməni mənim əlimdən hələ çox çəkəcək. Bir günün ərzində iki dəfə düşmənin eyni səngərinə hücum edirdin. Onları məhv edirdin. Canlarına elə bir vahimə salırdın ki, başlarını qaldırıb baxa bilmirdilər. Amma müharibənin öz reallıqları var idi və sən bunları anlayırdın. Ermənilərin səngərinə hücum edən zaman döyüş yoldaşının əllərini düşmən minasının üstünə qoyub həlak olduğunu gördün. Lakin özünü itirmədin. İrəli deyib səngərə atıldın və qələbəyə nail oldun. Ermənilərin səngərinə tək başına hücum edib düşməni məhv edəndən sonra kömək istədin. Amma kömək gəlməyəndə geri qayıdıb ağlayırdın. Heç vaxt ağlamazdın, amma vətən üçün ağladın. Sən düşmənə elə bir zərbə vurdun ki, onlar bugünə qədər özünə gələ, nəyin baş verdiyini hələ də dərk edə bilmir. Sən bəşəriyyəti terrorçudan, narkotik və silah alverçisindən, ana bacılarımızı Qarabağda, Xocalıda güllənin qabağına verən, körpələrimizi yandıran vəhşidən xilas etdin. Livan, Amerika Birləşmiş Ştatları, Fransa, Almaniya, Montemelkonyan günahsız insanları partlatmaqla ermənilər arasında qəhrəman adı qazanmışdı. Amma sən, 21 yaşlı İbad, öz doğma kəndində, sənə vətəni sevməyi öyrədən məktəbin qarşısında ona diz çökdürdün. Murdar saçlarından tutub zərbə endirmək üçün əlini qaldıranda onu yalvarmağa məcbur etdin. Ermənilər bugünə qədər Melkonyanın ölümü ilə bağlı yalanlar yazır. Deyirlər ki, güya o döyüşdə qəhrəmancasına həlak olub və eyni zamanda sənin başına pul qoyurlar. Onların qəhrəmanlarını məhv etdiyinə görə. Bunu mən qabaqqaya gəlib, bunu mən şiş mi qabaqqaya gəlib, bunu mən öldürdüm. O gördü ki, Azərbaycan əsgərinin qabağında nətər çöküb yalvarırdı.